bir neçə bənzəri ilə qənim kəsildilər paytaxtdakı mənzillərə, amma polis də onların azadlığına qənim kəsildi. Sabunçu rayonu polis idarəsi 13-cü polis bölməsi əməkdaşları uğurlu əməliyyat axtarış tədbirləri nəticəsində müxtəlif vaxtlarda Bakıxanov qəsəbəsində 7 fərdi yaşayış evində oğurluq törədən dəstəni zərərsizləşdiriblər. Cinayəti törətməkdə şübhəli bilinən Astara rayon sakini əvvəllər məhkum olunmuş Amir Nəsirov, Cəlilabad rayon sakini Rəsail Bəşirov, paytaxt sakinləri Qafur Quliyev və Elmar Nəzərov saxlanılıblar. Dəstə üzvləri oğurluq etdikləri evlərdən əsasən pul və qızıl zinət əşyaları götürüblər. Hədəflərini isə əvvəlcədən müşahidə apararaq müəyyən eləyiblər. Hərə bir tərəfə baxırdı, evdən çıxan olurdusa, ya işıq yanmırdısa elə girirdi. Girirdi, kameraları qırırdıq, girirdik içəri. 4-5 dənəsində mən olmamışam içəridə, amma 2-3-ündə olmuşam içində. Qalanlarında bayırda olmuşam. O bir evlərdən 500 manat çıxan olub, 750 manat çıxan olub, 1500 manat çıxan olub. Amir olurdu, mən, Elmar, bir də Qafur olurdu. Şotçikdən söndürürdük, çıxan olmasa təzdən şotçikdən yandırırdık, ondan evə girirdik. Rəşotkası olan evin rəşotkasını qırırdık, pəncərədən girirdik içəri. Bəs pılla qızıl zinət əşyası götürürdük. Yəni, Bakıda 7 dənə ev olub girdiyimiz ev. Dəstə üzvləri sonuncu dəfə Bakıxanov qəsəbəsindəki evlərdən birindən içərisində 1200 avro və 200 Amerika Birləşmiş Ştatları dolları olan seyfi, ümumi dəyəri 40 min manat olan qızıl əşyalarını uğurlayıblar. Zinət əşyalarını paytaxtda yerləşən müxtəlif qızıl qəbulu məntəqələrinə satandan sonra əldə etdikləri pulu aralarında bölüblər. Mən seyfi tapmışam, qızıl da tapmışam. Ona çıxandan sonra Amir Elmara Qafura zəng elədi ki, bəs Seyf tapmışıq da, Qafur dedi, gətirin seyximin yanına, sökəyində. Aparmışıq Savalana, işlədiyi yerin yanına. Orada arma elektroqla, lomla, ona sökmüşüq, pul çıxartmışıq onun içindən. Faktlarla bağlı Sabunçu rayonu polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, əməliyyat axtarış tədbirləri davam etdirilir. Polis əməkdaşları dəstə üzvlərinin digər cinayətlərdə iştirakını istisna etmirlər. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzindən və ya Sabunçu rayonu polis idarəsinin 13-cü polis bölməsinə müraciət eləyə bilərlər. Təbii, ümid eləyək ki, həmin şəxslərin əməllərindən zərər çəkən daha bir neçə şəxsi yoxdur və əgər varsa mütləq şəkildə Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə